Xaçmazda Amerika Ağ Kəpənəyinin ikinci nəslinə qarşı mübarizə tədbirlərinə başlanılıb. Ziyanvericilərə qarşı profilaktik tədbirlər rayonun Xudat şəhər ərazisində aparılır. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Fitosanitar Nəzarəti Xidmətinin Respublika Bitki Mühafizə Mərkəzinin əməkdaşları Quba Xaçmaz zonasında ümumilikdə 2000 hektar ərazidə müşahidə işləri aparıb. Müşahidələr zamanı fərdi təsərrüfat sahələrində və parklarda əkilmiş məhdud sayda ağacların, eyni zamanda meyvə bağlarında gavalı və tut ağaclarının Amerika Ağ Kəpənəyinə yoluxduğu aşkar olunub. Əhalidən də xahiş edərdim ki, onlar da öz həyətyanı sahələrində ağaclarda sirayətlənmiş, zərərverici sirayətlənmiş budaqları kəsib yandırsınlar. Vaxtında mübarizə tədbirləri aparmaq lazımdır. Vaxtında mübarizə tədbirləri aparılmadıqda 5-5-ci yaşda tırtıllar tordan çıxaraq bütün ağaca sirayətlənir. Amerika Ağ Kəpənəyi ümumilikdə 250-dən çox bitki növünə ziyan vurur. Zərər vericilərin qısa müddətə məhv edilməsi üçün həm mexaniki, həm də dövlət büdcəsi hesabına kimyəvi mübarizə tədbirləri həyata keçirilir. Quba Xaçma zonası ilə yanaşı, Bakı Abşeron, Lənkəran Astara zonasında və Bərdə rayonunda müvafiq tədbirlər görülür. Bütövlükdə Respublika üzrə 900 hektara yaxın ərazidə Amerika Ağ Kəpənəyinə qarşı mübarizə işlərinə yekun vurulub. Ölkə ərazisində ziyanvericilərin birinci nəslinə qarşı mübarizə tədbirləri iyun ayında aparılıb. Elmar Əbülfətoğlu, Məhrəm Noruzoğlu, Xaçmaz.